Mən gedmişəm Şirvan şəhərinin məşğulluq idarəsinə. Məni işlə təmin etməyib. Mən özüm Qubadlı Cəbrayil döyüşlərində iştirak eləmişəm. Könüllü olaraq gedib döyüşlərdə olmuşam. Kanalımıza müraciət edən Şirvan şəhər sakini 2-ci Qarabağ veteranı Nəcəfov Rüstəm Eyvazoğlu deyir ki, o müharibə başlayandan məşğulluq vasitəsilə Şirvan şəhər işıq idarəsində işləyirdi. Vətən müharibəsi başlayandan sonra könüllü olaraq cəbhəyə yollanıb. Qubadlı Cəbrayil istiqamətində döyüşüb və oranın mühafizə və müdafiəsində iştirak edib. Müharibə bitəndən sonra geri qayıdıb və həmin gündən bugünəcən işsiz qaldığını, ailəsinə baxa bilmədiyini və dəfələrlə məşğulluğa müraciət etməsinə baxmayaraq işlə təmin edilmədiyini deyir. Onu da bildirir ki, məsələ ilə bağlı Şəhər İcra Hakimiyyətinin başçısı İlqar Abbasov onu yaxın vaxtda qəbul edəcəyini və iş məsələsinin həll olunacağını dediyini deyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Şirvan şəhərin sakini Nəcəfov Rüstəm Eyvazoğlu. Mən işlə əlaqədar olaraq müraciət edirəm və dəfələrlə də etmişəm. Mən gedmişəm Şirvan şəhərinin məşğulluq idarəsinə. Məni işlə təmin etməyib. Mən özüm Qubadlı Cəbrayil döyüşlərində iştirak eləmişəm. Könüllü olaraq gedib döyüşlərdə olmuşam. Mən dəfələrcə yenə deyirəm, gedmişəm, qəbulda olmuşam, məşğulluğa gedmişəm. Məni işlə təmin eləməyib. Mən özüm Azərişıqda işləmişəm. Şirvan şəhərində Azərişıqda işləmişəm. Getdim Azərişıqın müdiriyyətinin yanına məni dedi ki, ged yenə məşğulluğa. Getdim məşğulluğa, məşğulluqdan məni Alaxtandan göndərdilər yenə Azərişıqa və məktub göndərdim dövlətimizə, dövlət başçımıza. Məktub göndərdim. O məktub cavabında gəldi ki, səni işlə təmin etsinlər. Amma burada bizə həmin şeylərə bizə baxmırlar. Allah yenə canı sağ eləsin bizim Şirvan şəhərinin icra başçısına. O mənə bir telegram göndərib, bir cavab göndərib ki, birinci gün səni işlə təmin edəcəm. İnşallah Allah canı sağ eləsin, var eləsin. İnşallah birinci gün biz də gedib qəbula inşallah girərik və həmin işlə təmin olunarıq inşallah. Yenə də deyirəm, üzümü tutub buradan başımıza deyirəm ki, xahiş edirəm, iki uşağım var. İki uşaq, dörd dərdə bir uşaq saxlayıram, bacımın uşaqlardır. Yəni o da ailəsindən boşanıb mən saxlayıram. O da bir ağır xəstədir. Xahiş edirəm, vətən uğrunda gedən döyüşlərdə iştirak edirəm ki, bizə baxsınlar. Mənim atam özü Qarabağ döyüşlərində olub, birinci Qarabağ müharibəsində olub, veterandır. Atam yox, anam yox, heç kimim yoxdur, həyatda təkəm. Şikayətim ondan bağlıdır, işlə bağlıdır. Mən işlə təmin eləsinlər ki, mən iki balamı saxlayayım.